Mayın 18-də Azərbaycanın birinci xanımı, Azərbaycan-Fransa parlamentlərarası dostluq qrupunun rəhbəri Mehriban Əliyeva Bakıda keçirilən 3-cü Ümumdünya Mədəniyyətlərarası Dialoq Forumunda iştirak edən Fransa Senatının üzvü Natali Gule ilə görüşüb. Azərbaycan birinci xanım Mehriban Əliyeva senator Natali Guleni Bakıda yenidən görməkdən məmnunluğunu bildirdi. Mehriban Əliyeva Natali Gule ilə müxtəlif tədbirlərdə birgə iştirakını xatırladı. 3-cü Ümumdünya Mədəniyyətlərarası Dialoq Forumunun əhəmiyyətini vurğuladı. Birinci xanım Mehriban Əliyeva Natali Gulenin Fransa parlamentinin üzvü kimi Azərbaycanla əməkdaşlığa xüsusi önəm verməsini yüksək dəyərləndirdi. Yenidən ölkəmizdə səfərindən məmnun olduğunu söyləyən Fransa parlamentinin deputatı hər gəlişi zamanı paytaxtımızda gördüyü dəyişikliklərin və yeniliklərin onu heyran etdiyini bildirdi. Tədbirə dəvətə görə təşəkkürünü bildirən Natali Gule artıq ənənə hal alan Bakı forumunun mədəniyyətlərarası dialoqun genişlənməsinə mühüm töhfə verdiyini vurğuladı.